akademinin səsləndirək. Hər birinizdən hörmət və rəğbət naminə bir ayaq usta himnimizi oxumağınızı xahiş edirəm. Buyurun. Əldən tutmaq, əlindən qalıb. Onlar da bu prinsip üstün tutaraq yola çıxıblar. Bu yolda sizə uğurlar arzu edirəm, Fatma xanım. Nə tərəf bizdə yada salmışsınız. Belə deyək, bizim də bu işdə bir uzumuz bu. Buyurun, əfəm, birinci sənə söz verir. Axşamımız xeyir, xoş gəlmişsiniz hər birimiz. Hər birimiz xoş gəlmişsiniz bizim tədbirə. Bu bizim artıq üçüncü tədbirimizdir ki, biz bunu keçirdirik. Çox sağ olun ki, gəlmişsiniz, varsınız. Təşəkkür edirəm hər birinizə, minnətdarım. Hər kəsi salamlayıram. İlk öncə hər kəsin yeni il bayramını və həmrəylik gününü təbrik edirəm. Dəyərli millət vəkilləri, qeyri-hökumət təşkilatının rəhbərləri, mənim əziz media dostlarım, sənətçilərimiz, minnətdarım hər birimizə. Vəfa üçüncü tədbirdir, amma bu bizim dördüncü tədbirimizdir. Çünki ilk tədbirimiz biz Zəhra üçün keçirmişdik. Zəhra üçün də bu tədbir, belə bir tədbir keçirmişik. Bu artıq bizim dördüncü xeyriyyə tədbirimizdir. Bacardığımız qədər, əlimizdən gəldiyi qədər çalışırıq ki, xeyriyyə işlərlə məşğul olaq. Və mən yenə adətənəmizə, necə deyərlər, sadiq qalaraq, Adil müəllimi, dəyərli millət vəkilimiz Adil müəllimi dəvət edirəm ilk öncə. Adil müəllim hər zaman bizim yanımızdadır. Mən hətta Adil müəllim müraciət edəndə millətin vəkili, millət vəkili yox, həqiqətən millətin vəkilidir və bu insan yeni il belə öz elində keçirməlidir. Öz seçicilərin yanında keçirməlidir. Çox sağ olun, təşəkkür edirəm Fatma xan. Bu qədər belə sözlər dediyiz, vallaha mənə utandım, bilmirəm indi sizdən sonra nə deyim, tamam.
İlk növbədə təbii ki, hər birinizi salamlayıram, hər birinizi görməyə çox şadam, doğrudan da bu günləri burada gözəl simalar görürəm. Hər zamanki kimi eyni tipli tədbirlərdə, eyni insanlar, düzdür, fərqli insanlar da maşallah bu günləri görürəm. Sıralarımız çoxalır, artır, fərqli insanlar da qoşulurlar bu kimi tədbirlərə, aksiyalara. İstənilən halda qoşulan, yanımızda olan, iştirak eləyən, dəstək verən insanların hər birini salamlayıram və öz təşəkkürümü bildirirəm. Və təbii ki, bugünkü tədbirimiz, məclisimiz bugün... Sosial İctimai Birliyinin sədri Fatimə Hacıbəylinin 7 az təminatlı uşaqlar üçün keçirdiyi kiçik toy mərasimindəyik. Siz zəhmət olmasa sevinclərinizi bizimlə bölüşərdiniz. Bugün bizim artıq 4-cü aksiyamızdır, yəni böyük aksiyamızdır. Mən bacardığım qədər çalışıram ki, nə bilim, xeyri işləri görüm. Birliyi də bunun üçün yaratmışıq. Birliyin təşkilatçısı Vəfa xanımdır, yəni ki, ondan da müsahibə alacaqsınız. Bax belə, balaca körpə uşaqlarımızı sevindirik. İmkansız ailələrə dəstək oluruq, kömək oluruq. Çox sağ olun ki, işıqlandırırsınız. Minnətdarım hər birimizə. Çox sağ olun. Siz də sağ olun. Təşəkkürlər. Qayb el-əməl, səfari dəvlət, Palestin, Azərbaycan, Şəbiyyət. يشرفني ويسعدني أن أشارككم هذا الحفل الخيري الذي تقوم عليه الجمعية الاجتماعية الخيرية وفا، وأيضا أوصل الشكر للأخت راميلا التي دعتنا، ونحن سعداء أن نكون بينكم نشارككم هذا الحفل الخيري وندعم جهود هذه الجمعية بالتقدم لمساعدة المحتاجين والفقراء. والسلام عليكم ورحمة الله. من فلسطين دولتنا أذربيجان دكي وكيل إشلر وكيل حسام لطفي. من فلسطين دولتنا برضه تمثيل مهتم أذربيجان قرناش أذربيجان كاسن تمثيل مهتم شوف فخارت سيكل تقدم. وين زمان دا بلا بالخيرية تدبرين دشترك مهتم ممنون لطيرام كي sizin aranızdayım ve burada bu güzel insanlar içerisindeyim. Ve ben buna göre çok sevinçliyim. Aynı zamanda sizinle bu sevinci paylaşmaktan da çok memnunum. Ve hemçinin onu söylemek istiyorum ki biz hemen bir vefa İctimai Xeyriyyə Təşkilatının da bu kimi işlerin görülmesinde gösterdiği cəhdlərini, gösterdiği səylərini yaxından dəstəkləyirik ve onlara bu əlil insanlara kömək göstərilməsində göstərdilər. Bütün bu dəstəyə görə də təşəkkürümüz bildirir ve çok sağ olun.
Çox sağ olun, biz sizə minnətdarıq, təşəkkür edirik. Əziz dostlar, xanımlar və cənablar, məclisimiz davam edir. Düşünürəm ki, musiqinin yeridir, musiqiyə söz vermək lazımdır. Bizim burada iki gözəl qızımız var, gəlin onlara söz verək. Bir alqışlarınızı da İnci qrupunu dəvət eləmək istəyirəm bura. Xoş gəlmişsiniz sizlər, üçə verişlərdə görüşürüz. Cəmilə xanım müğənnimiz iştirak eləyir. Cəmilə xanım, zəhmət olmasa ürək sözlərinizi, sevinclərinizi bizimlə bölüşərdin. Xoş gördük sizləri. İlk öncə yeni ilin ilk günləridir. Yeni iliniz mübarək olsun. Sizin Ümid televiziyanıza da təbrik edirəm. Vəfa sosial ictimai bu problemləri həll edənləri də təbrik edirəm. Yeni iliniz mübarək olsun. Belə işlərlə çox gözəl məşğul olursunuz. Mən çox şadam ki, Azərbaycanda belə bir vəfa, mən buna deyərdim ki, həqiqətən də adına uyğun seçmişsiniz. Belə insanlara, kömək olan insanlara əl tutmaqda Allahın da yanında ən böyük savab iş görürsünüz. Bəyənilsin, mən bəyənirəm və heç bir tədbirdən də qalmıram. Qocalar evi olsun, belə olsun. Sükanı belə saxlayın. İlin ön başlanğıcından çox gözəl başlamışsınız. Belə də gedin. Təşəkkür edirik. Çox sağ olun. Allah razı olsun. Sağ olun. Sağ olun. Nahidə xanım Orucova, buyurun, zəhmət olmasa tədbir haqqında öz fikirlərinizi bildirin, sevinclərinizi bizimlə bölüşün. Mən düzü elə bir tədbirlərdən qalmıram. Mən həmişə belə tədbirlərdə çalışam, iştirak edim, çalışam, öz köməyimi əsirgəməyim. Yəni ki, bu yetim uşaqlardır, xəstə uşaqlardır, qocalar evidir. Yəni belə bir tədbirlərdə mən həmişə canla başla iştirak edirəm. Və doğrudan da xoşlayıram bu tədbirləri. A? Nə? Kanal nədir? Ümid, hə. Ümid TV-yə çox sağ ol ki, bu cür tədbirləri işıqlandırırsınız, biz aktyorları işıqlandırırsınız, bu cür deməli.